Sonra deməli 166 kodda burada 72 manat oldu görürsüz. Yani yine lazımdır ki hashtag olsun sistemde. 166 üst 12. Burada bir yazırıq səbətə geri dön. Gəldi. Hashtag 7 manat 60 qəpik. Hashtag 7 manat 60 qəpik. Bir dənə pauzaya bas. Deməli, hashtag 7 manat 60 qəpik. Burada satın al sözü var. Satın ala basırıq. Baxın, bütün sifariş verilən məhsullar burada görükür. Baxın, hashtag 7 manat 60 qəpik yazılıb. Ümumi cəmi. Ödəniləcək məbləğ 80 manat 18 qəpik. Və sifarişi tamamla sözü. Basırıq bura. Sifarişi tamamla. İndi hədiyələri seçirik. Baxın, 5 dənə hədiyəlidir. Hədiyələri seçilir. Banyo VC. Sonra masaj kremi. Yağ təmizləyici. Duş geli. Sonra şampun. 1, 2, 3, 4, 5. 5 dənə hədiyə seçildi. Davam et sözünə basırıq. Bir daha devam ete basırıq. Ve burada bir daha devam ete basırıq. Məhsullar ve hediyeleri burada göstermiş olur. Gördünüz. Təsdiqləyirəm sözünə basırıq. Ve təsdiq olundu.